Salam, hər vaxtınız xeyir olsun. Bugün sizinlə çox ləzzətli, asan üsulla hazırlanan ərik cemini çəkib paylaşmaq istədim. Videomu bəyənsəniz, kanalıma abunə olmağı, videonu like etməyi və şərh yazmağı unutmayın. İndi isə keçək hazırlanmasına. Burada məndə 4 kilogram ərik var. Təmiz-təmiz yumuşam, tumlarını çıxardıb, iri bir qazana yığıram. Üzərinə 200 ml stəkanla 1 stəkan su əlavə edib ocağa yerləşdirirəm. Əriklər yumuşalana qədər pişirirəm. Onu da qeyd edim ki, 4 kilogram ərikdən 3 kilogram yarım tumlarını çıxartdıqdan sonra ərik qaldı. Ərikler tam yumuşalıb pişdikdən sonra blenderdan keçirdirəm. Əgər blender yoxdursa, aş süzəndən də keçirtmək olar. Daha sonra üzərinə 3 kilogram şəkər tozu əlavə edirəm. Qarışdırıb yenidən ocağın üzərinə pişməyə qoyacağım. Tez-tez karıştırmak lazımdır ki, dibi tutmasın. Qatlaşana kadar, tam hazır olana kadar pişiririk. Bu da haradasa 40-45 dəqiqəyə tam hazır olur. Tam pişməyinə 5 dəqiqə qalmış bir dilim limon sıxırıq. Bu həm rənginin gözəl qalmağına, həm də ətirli olmağına çox kömək eləyir. Mütləq siz də yoxlayın. Əminəm ki, çox bəyənəcəksiniz. Və budur, ərik cemimiz artıq hazırdır, çox gözəl alındı. Burada hələ tam soymayıbdı, soyduqca biraz daha qatlaşacaq. Bugünlük məndən bu qədər, sağ olun, salamat qalın.